Özünü video blogger kimi təqdim edən Ata Abdullayevin həbsi təsdiqlənib. Başprokurorluğun mətbuat xidmətindən verilən məlumata görə Ata Abdullayevi Dövlət Təhlükəsizliyi Xidməti saxlayıb. Onun hansı əmələ görə saxlanması hələlik açıqlanmayıb. Mediada onun hədə-qorxu ilə tələb etmədə şübhəli bilinərək saxlandığı barədə məlumatlar yayılıb. Ata Abdullayev müxalifət nümayəndələrinə qarşı təxribatçı hərəkətləri və açıqlamaları ilə tanınırdı. Ən son isə Yeni Azərbaycan Partiyasının 7-ci qurultayından sonra Prezident Administrasiyasının keçmiş rəhbəri Ramiz Mehdiyevə 5-ci kolonla bağlı sualları ilə gündəmə gəlmişdi.